Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan da istifadə etməklə sutka ərzində atəşkəs rejimini 22 dəfə pozub. Ermənistan Respublikası Noyemberyan rayonu ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqelərdən Qazax rayonunun Kəmərli kəndində, Krasnosesk rayonu ərazisindəki adsız yüksəklikdə yerləşən mövqelərdən Gədəbəy rayonu ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqelərimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Göyarx, Ağdam rayonunun Şıxlar, Sarıcalı, Mərzili, Füzuli rayonunun Qərvənd, Horadiz, Cəbrayıl rayonunun Nüzgar kəndləri yaxınlığında, həmçinin Göranboy, Tərtər, Ağdam və Xocavənd rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub. Şirvan şəhərində baş verən yol nəqliyyat hadisəsi zamanı bir neçə nəfər xəsarət alıb. Hadisə Heydər Əliyev prospektində qeydə alınıb. Mercedes markalı 99 KM173 dövlət nömrə nişanlı avtomobillə VAZ-21011 markalı 54BH327 dövlət nömrə nişanlı avtomobilin toqquşması nəticəsində 3 nəfər. Şirvan sakinləri 1970-ci il təvəllüdlü Füzuli İbrahimov, 1972-ci il təvəllüdlü Azər Şəmiyev, habelə 1984-cü il təvəllüdlü Qismət Əliyev xəsarət alıblar. Yaralılar Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Füzuli İbrahimov və Azər Şəmiyev xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Qismət Əliyev isə ambulator yardım alaraq evə buraxılıb. Faktla bağlı Şirvan polis şöbəsində araşdırma aparılır. Azərbaycan hakimiyyəti ən böyük problemimiz olan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həll olunması istiqamətində öz prinsipial siyasətini ardıcıl olaraq davam etdirir və bu problem yalnız Azərbaycanın ərazi bütövlüyü və suverenliyi çərçivəsində həll oluna bilər. Bunu Milli Məclisin deputatı Bəxtiyar Əliyev yanvarın 11-də Nazirlər Kabinetinin 2018-ci ilin sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclasda Prezident İlham Əliyevin çıxışını şərh edərək deyib. Deputat bildirib ki, dövlət başçısının çıxışında qeyd etdiyi kimi, Azərbaycanın həyata keçirdiyi uğurlu siyasət Ermənistanın kriminal xunta rejiminin mahiyyətini açıb ortaya qoydu. Bütün dünya bildi ki, Ermənistanda Sarkisyan, Köçəryan kimiləri Azərbaycan xalqına qarşı soyqırma həyata keçirmiş bir cinayətkar qruplaşmadı. Nəhayət, Ermənistan cəmiyyəti də dözməyərək onları tarixin arxivinə atdı və əminəm ki, məhkəmələr də qurulacaq və onlar Azərbaycan xalqına qarşı törətdikləri cinayətə görə cavab verəcəklər. Bəxtiyar Əliyev vurğulayıb ki, Azərbaycanın apardığı uğurlu siyasət Ermənistanı təcrid vəziyyətinə salıb. Ermənistanın iqtisadiyyatı da, siyasəti də çöküb və onların yeganə çıxış yolu ondan ibarətdir ki, erməni işğalçı qoşunları Azərbaycan ərazilərindən çıxsın. Yalnız bundan sonra bəlkə Ermənistanın bir şansı çıxış yolu ola bilər. Onların gələcək taleyi Azərbaycan dövlətindən asılıdır. Ermənistan bunu nə qədər tez anlasa, onlar üçün bir o qədər yaxşıdır. Azərbaycan Dövlət Gömrük Komitəsinin daha 2 əməkdaşı həbs edilib. Bununla bağlı, yanvarın 12-sində Dövlət Gömrük Komitəsi və Baş Prokurorluğun mətbuat xidmətləri birgə məlumat yayıb. Birgə açıqlamada vurgulanır ki, Camex daşıma şirkəti vasitəsilə beynəlxalq poçt bağlamalarında göndərilən kommersiya təyinatlı yüklərin Azərbaycan gömrük sərhədindən düzgün bəyan edilməməklə qaçaqmalçılıq yolu ilə ölkəyə gətirilməsi barədə Hava Nəqliyyat Baş Gömrük İdarəsinə məlumat daxil olub. Məlumata əsasən, həmin daşıma şirkətinin yerləşdiyi ünvanda həyata keçirilmiş əməliyyat tədbiri nəticəsində 8 ədəd beynəlxalq poçt bağlamasına baxış keçirilib. Hava Nəqliyyat Baş Gömrük İdarəsinin poçt göndərişləri gömrük postunda qanunvericiliyi ilə müəyyən edilmiş qaydada qeydiyyata alınmamış həmin bağlamalarda müxtəlif şəxslərin adlarına cəmi 23 min manat dəyərində elektron qurğular aşkarlanaraq götürülüb. Məlumatda qeyd edilir ki, ilkin araşdırmalar nəticəsində cinayət işi açılaraq Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsinə göndərilib. İşdə Cinayət Məcəlləsinin 206.3.2 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən törədilən qaçaqmalçılıq, 308.1 vəzifə səlahiyyətlərindən sui-istifadə və 309.1 vəzifə səlahiyyətlərini aşma maddələri yer alır. Habelə 311.3.1 qabaqcadan əlbir olan bir qrup şəxs və ya müştəşəkkil dəstə tərəfindən rüşvət alma, 311.3.3 rüşvət alma küllü miqdarda törədildikdə 313 vəzifə saxtakarlığı və 314.1 səhlənkarlıq maddələri ilə cinayət işi açılıb. Birgə açıqlamada qeyd edilib ki, Hava Nəqliyyatında Baş Gömrük İdarəsinin poçt göndərişləri gömrük postunun rəisi vəzifəsində işləmiş İsmail Abdullayev və postun rəis müavini Rəşad Rızayevə Cinayət Məcəlləsinin 311.3.1,
311.3.2 rüşvət təkrar alındıqda 311.3.3-cü maddələri ilə ittiham elan olunub. Onların barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. İttihamlar məhkəmədə təsdiq olunarsa, onlara 8 ildən 12 ilə qədər həbs cəzası verilə bilər. Bu açıqlamaya hələlik həbs edilən şəxslərin özündən və ya vəkillərindən münasibət almaq mümkün olmuyor. Onların ittihamlarla razılaşıb-razılaşmadıqları açıqlanmır. Son günlər Respublika ərazisində satılan müxtəlif markalardan olan unun qiymətində qeydə alınan bahalaşma artıq çörək və digər un məmulatlarının qiymətində də özünü göstərməyə başlayıb. 2018-ci ilin sonundan başlayaraq 3-4 qəpik artan un qiymətləri 2019-cu ilin əvvəlindən etibarən 10% dək bahalaşıb. İstehsalçı şirkətlər bildirir ki, 50 kiloqramlıq mehriban unu 27 manatdan 28 manat 50 qəpiyə, sarı sümbül unu 25 manat 50 qəpikdən 27 manat 50 qəpiyə, karmin unu isə 25 manatdan 27 manata dək bahalaşıb. İri mağaza və supermarketlərdə aparılan müşahidələr zamanı çörək və şirniyyatların qiymətinin də bahalaşdığı məlum olub. Əvvəllər çörəyi 40 qəpiyə satanlar indi 45 qəpiyə, 45 qəpiyə satanlarsa 50 qəpiyə təklif edir. Qiymət dəyişikliyi edilməyən bəzi zavodların çörəklərində isə çəkinin azaldığı əhəmiyyətli dərəcədə görünür. Bundan əlavə təxminən 10 gün əvvələ qədər 40 qəpiyə satılan qoğal 60 qəpiyə, 70 qəpiyə satılan xaçapuri 1 manata, 40 qəpiyə satılan smit 60 qəpiyə, 25 qəpiyə satılan sadə bulka 40 qəpiyə, 60 qəpiyə satılan açma 75 qəpiyə, 70 qəpiyə satılan mini pizza 90 qəpiyə təklif edilir. Həmçinin tortların da kiloqramında 1 manata dək bahalaşma qeydə alınır. İqtisadçı Natiq Cəfərli bildirib ki, Azərbaycanda unun bahalaşması qonşu ölkələrdə bu məhsulun qiymətinin qalxması ilə bağlıdır. Rusiya, Qazaxıstan və Ukraynada taxılın qiymətində 5-10% dək artım müşahidə olunur ki, bu da unun bahalaşmasına təsir edib. Ekspertin sözlərinə görə şirniyyatların qiyməti yeni il ərəfəsindən etibarən bahalaşmağa başlayıb. Bunu həm unun bahalaşması, həm də bayramla əlaqələndirmək olar deyə ekspert bildirib.